sadlara rəhmət eləsin, ay Musan. Xaç şairi Zəmxan Yağub Almanya'da cərəhə əməliyyatında olanda dedi, ay həkim, bəlkə vətənə gedə bilmədim. Dedi ki, harada doğulur, harada dünyaya göz asır, onun üçün ona vətəndir. Gəlin doğulduğumuz, ay borçalılar. Doğulduğumuz o ana vətənimizi, ellərimizi, obamızı unutmayaq. Şair dedi ki, ey qərib məmləkət, ey qürrətliyat, demə yollarıma azıb gəlmişəm. Dastanımı yazıp gelmişim. Köküm çiçeği tadım oradadır. Ben burada hastayım, sadım oradadır. Daşlı kayalı bulam orada. Damlayam darlardan ay həkim süzüp gelmişim. Özüm bir ay Allah özünə bildirmə məni. Ağladı bağladı güldürmə məni. Sen Allah ay həkim qürbətdə öldürmə məni. Borsalda gəlirdim, yazıp gelmişim. Ən çox borçlarımıza, ən çox borçlarımıza var olun.